Allah qəriblikdə yaşayan Azərbaycanlılarımızı, qardaşlarımızı, namuslu, qeyrətli bacılarımızı qorusun inşallah. Allah canlarını sağ eləsin. Bir qardaşımız yazdı mənə, dedi ki, illərdir qəriblikdə yaşayıram, Rusiyada yaşayıram. Vətəndən ötürü burnumun ucu görünür. İstəyirəm vətənimizə aid, belə qəribliyə aid bir dənə şeir yazasan, səsləndirəsən. Allah canınızı sağ eləsin. Allah sizləri qorusun inşallah. Və götürüb yazmışam ki, nə vaxtı getmirəm doğma vətənə. Torpağı istəyir insanın könlü. Üz tutub getmişəm uzaq şəhərə, yaman darıxmışam vətəndən ötürü. Əziyyətdir, zülmdür hər gün saatı. Qəriblik dərdini çəkirəm Allah. Anadan, atadan ayrı düşmüşəm, yad eldə yaşamaq çətindir vallah. Elə bil bu həyat boşuna gedir. Ay ötür, il ötür, qocalır insan. Qəriblik həsrəti çəkənlər bilər, uzaqda nə halda yaşayır insan.